Cəlilabad rayonunda 20 yanvar faciəsinin 26-cı il dönüm anım mərasimi ilə əlaqədar ümumi rayon tədbir keçirilib. Rayon icra hakimiyyəti başçısı Əz Əzov, rayon hüquq-mühafizə orqanları rəhbərləri ilə birgə və ictimai nümayəndələri ilə Cəlilabad şəhər mərkəzində şəhidlərin adına ucaldılmış şəhidlər xiyabanını ziyarət ediblər. Günləri Azərbaycan xalqının qürur günüdür. Baxmayaraq ki, bizim 20 yanvar soyqırım kimi Sovet İmperiyası tərəfindən həyata keçirilsə də, Azərbaycanın qeyrətli oğlanları o tankların altına özünü ataraq Azərbaycanın müstəqilliyin qan bahasını əldə etdi. Siz də Azərbaycan ərazi bütövlüyü uğrunda canına keçmiş bizim qazilərimizdən, Qarabağ əllərimizdən birisiniz. İstəyərdik ki, bugünkü gündə siz də Azərbaycan müstəqilliyindəki baş vermiş hadisələr öz fikrinizi bildirin. Mən ümumiyyətlə 20 yanvar hadisəsinə bir qısa açıqlama verim ki, o mənim hamısı, bütün fikrim onun içində cəmləşmiş olacaq. Birincisi, bütün Azərbaycanın gözləri aydındır. Şəhidlik günümüz mübarək. İkinci, o üzdən irək nadan adamlar, bəlkə də bilərəkdən bu cür böyük bir qəhrəmanlığı, azadlıq yolunda atılan birinci addımı, şəhidliyimizi faciə anladı. Onu qara yanvar adlandırır. Onlar bizdən deyirlər. Heç vaxt ola bilməz ki, azadlıq uğrunda canlarını fəda eləyən, sən bayaq dediyin kimi tankların altına boş əllə atan, amma sevgi ilə, vətən sevgisi ilə atan insanların başına gələn bu hadisəni faciə adlandırmaq olmaz. Bu günahdır, bu ümumiyyətlə bəlkə də xəyanətdir. Uzun illər hadisə baş verəndən biz onu şanlı yanvar adlandırmışıq. Hadisə baş verəndən şəhidlik günümüz, qürur günümüz olub, bəli. Təbii bizim qəlbimizdə vətən sevgisi var idi. Biz də indi 20 yanvarı o Bakı hadisələrinə gedib çıxınmayasaq da belə biz hazır idik vətən yolunda başımızı qoymağa və getdik şəhidlər verir. Cəlilabad 200-ə yaxın şəhid verir. 100-ə yaxın Qarabağ qazilərimiz var. Şəhidlərimiz gəlməkdə, qazilərimiz olmaqdadır. Qoy millət ruhdan düşməsin. Hər bir uduzulmuş müharibənin qalibləri var. Şəhidlərimiz və qazilərimiz və mən özümü bir qalib kimi istəyirəm. Mənim yanında, şəhid valideynlərinin yanında, sən özün də şəhid qardaşsan, ruhları şad olsun, özünü belə qoşa qanadlı hiss edir. 20 yanvarla bağlı bütün Azərbaycan xalqına başsağlığı verilən xüsusilə şəhid ailələrinə, Allahın verə köz izzətinə, Allah bu azadlıq yolunda canların fəda eləyən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur eləsin. Şəhidlik haqqında mən istəyirəm bir söz deyim, daha çox uzatmayın sözü. Nə üçün şəhidlik ən son zirvədədir onun məqamı? Çünki şəhidin verdiyi qədər cəmiyyətə, ictimaiyyətə verdiyi o azadlığı heç kim verə bilmir. Çünki şəhidlik öz canın qurban verməklə azadlıq qapısını xalqın üzünə açır. Və o öz canın hədiyyə edir insanların azadlığına, rifahına, əmniyyətinə və bu günlər Azərbaycanda o rifah və əmniyyət ki, biz bu günləri müşahidə edirik, hamısı 20 yanvar şəhidləri, Qarabağ şəhidlərimizin qanlarının sayəsində bizə nəsib olan bir neymətdir və bu neyməti biz qədrin bilməliyik, şəhidlərimizin qədrin bilməliyik və onların qanının xatirinə istər 20 yanvar günlərində, istər başqa günlərdə bu müqəddəs gündə şəxsi mənafiələrinə istifadə edib bu günlərdə öz mənfəətləri üçün hər hansı bir qarışıq yaradan insanların qarşısında biz özümüzü sipər eləməliyik və onlara başa salmalıyıq ki,
bu şehirli 20 yanvar hamımız üçündür, bütün halk üçündür. Bu müqəddəs günü başka bir şeylere karıştırmak olmaz. 90-cı ilin qanlı yanvar faciəsi təkcə paytaxt Bakıda deyil, əyalətlərdə də silsilə şəkilində davam etdirildi. Məhz 20 yanvar qırğınından dərhal sonra ilk olaraq əyalətlərdən ayın 24-ü yanvarda həmin faciənin davamı kimi Cəlilabadda qırğın törədildi. 25-də Neftçalada, 26-27-sində isə Lənkəran şəhərində həmin qırğın törədildi. Həmin faciələr zamanı Cəlilabadlıların da bir qismi, yəni ekstremist adıyla damğalanaraq işgəncələrə, həbslərə məruz qaldılar. Həmin o ekstremist adlandırılan insanlar, bugün bax burada hamısı dayanıblar, 20 yanvar faciələrinin canlı şahidləridirlər, həmin faciələri özlərində hiss edənlərdirlər. Və üzr istəyirəm, ifadəmə görə haşiyə kənara çıxmaq istəyirəm ki, siz müsahibə aldığınız vaxtda bir anı xatırlatmaq istəyirəm ki, məhz həmin anlarda eləcə də sizin atanız Hüseynov Əli Əşrəfoğluna da ekstremist damğası vurub, işgəncələrə məruz qoydular, ağır hərbi texnikalarda Şüvələn təcridxanasına qədər apardılar. 30 gün inzibati qaydada fövqəladə rejimin pozluğuna görə həbs verdilər və bütün bunlarla yanaşı biz Cəlilabadlılar həmin faciəni öz məğrurluğumuz Azərbaycan xalqının qüruru kimi qəbul etmiş. Baxmayaraq ki, Rus imperiyasının, Sovet imperiyasının təpədən dırnağa edək müasir silahlarla silahlanmış ordusu üzərimizə hücuma keçdi. Biz əli yalın həmin orduya qalib çıxdı. Bugünkü müstəqilliyimizi əldə etdik. Bu baxımdan hər birimizin haqqı var ki, bugünkü müstəqilliyimizlə fəxr edir. Allah bütün şəhidləri rəhmət eləsin. O cümlədən 20 yanvar hadisəsində şəhid olanlara Allah rəhmət eləsin. İndi Allah bizi saxladı, üzümüzə baxdı. Çox işgəncə verə-verə bizi burada hərbi hissədən tutub Şüvələnə kimi apardı. Allah bütün şəhidləri rəhmət eləsin. Bakıda 20 yanvar hadisəsi baş verəndən sonra Azərbaycan rayonlarında dünya qoşunları yer etdi. O cümlədən Göytəpə strateji əhəmiyyət kəsb elədiyi üçün iki ən böyük hərbi hissə var idi, bir səfər qoşunları, bir də dünya müharibəsinin qarşısını 4 saat ala bilmək qüvvəsinə malik olan 74 saniyə fort var idi. Ona görə də dünya rayonları ona görə qoşunu yer etdi ki, bu 20 yanvar hadisəsi tək Bakı üçün yox, bütün respublikada Azərbaycan xalq hərəkatının fəallarını susturmaq, məhv eləmək, öldürmək, bununla da Azərbaycanda müstəqilliyi boğmaq fikri var. Lakin buna nail ola bilmədi. Ayın 24-dən artıq Göytəpədə vertolyot yeri deyilən bir aerodrom vardı, həmin aerodromu qoşunu yerləşdirdi. Və həmin qoşun vasitəsilə fevralın axırına qədər bu xalq hərəkatının fəalların ardan götürmək, dənləmək planı yerinə yetirildi. Özdə gecə saat, məsələn fevral ayının 9-da gecə saat 2-dən sonra özdə hadisə nə cür oldu? Türmədən Rafail gəlmişdi, bir də Mir Şamil gəlmişdi. Biz getdik, əvvəl birinə dəydik, ani vəziyyətdə ağır vəziyyətdə idi. İkinci gəldik, Rafail ilə dəydik. Çıxanda Rafail balaca bir kümədə yaşayır. O elə özü uzanan yerdə pəncərdən baxdı, dedi ki, təcili çıxın, siz də götürəcəkdir, güdürlər. Və bizi də özümüzkilərdə güdənlər vardı, ardımızda adım vardı, biz deyirdilər. Biz çıxdıq, çıxdıq, artıq bizə məlumat verdi ki, siz götürəcəkdir. Gəldik ki, vidalaşaq evdə, saat 2-dən sonra. Bu vidalaşmada hamımız sözləşdik, ayrıldıq ki, vidalaşaq sonra yığılışaq bir yerə ki, bunun Dubinyakın qoşunlarının harası düşməyədə bulanlar. Belə vəziyyətlərində vidalaşma mahmumiyyəti başlayanda hamımız gedirlər və bir dərə haqqaq onların planı varmış, artıq güdürmüşlər ki, nə vaxt evə daxil olmuş. Bir-bir evlərə gəldilər tanqla, şəxsən mən özüm tanqı görmüşəm, BTR-lə 30-dan çox. Saqqallı hərbi desantlar var idi. Bizim qapımıza gələnlərdən şəxsən Allah erməni də vardı, çünki onun simasından. Bir dənə bu uşaqları hamısı götürdülər. Sonra o cümlədən bizə də gəldi. Bizə gələndə bizdə həddindən çox
arvad uşağı hələ ayıqdır, cəmat tez burada ayıqdır, yüksəlir, tüfükdə yerləşir. Elə bir vəziyyətdə çox mübarizə aparanlar, onlarla bir söz deyib, onlar nədəsə qorxdurlar, ateş açmaqdan qorxdurlar deyə mən çıxmadan sonra mən onların əlindən mən cəmat qutara bilmiyorum. Bu vəziyyətlə Hüseynov əlini götürdülər, Ağayev Nadiri götürdülər, sonra Xanoğlan müəllimi götürdülər, Xanqası yadırlar. Bu minvalla 7-8-9 əvvəl adam Mirəzbəri götürdülər. Götürdülər və bunları çox ağır vəziyyətdə vertolyotə oturtdular. Əvvəl döyə-döyə işgəncə ilə apardılar polka. Oradan da bunları deməli polkdan da götürdülər. Neftçalıya, Neftçalıdan yerləşdirdilər tanka və çox ağır işgəncələr verə-verə vertolyotla bunları aparıb çıxardılar Bakıya. Başım o qədər müsibətlər gəldi ki, həmin gecə bir tibbi işçisi kimi. Mən onda tibbi işləmirdim, analıq məzuniyyətim deyidim, evdə idim. Körpə uşağım var idi, 20 yanvar faciəsi baş verdi. Mən özüm həyətə düşdüm, özüm yardıma getdim. Uşağım dalımıza gəldi, düşdü həyətə, o da yıxıldı, o da travma aldı. İndi hal-hazırda o da 20 yanvar əlindir. Valla, desəm ki, bu gecə mən yatmamışam, heç kim inanmaz. Mən hər gün bu faciəni keçirdim. 19 axşam gələndə 26 il keçib, amma mən 26 ildir, 26-sında 19 yanvar gecəsi heç vaxt yatmıram. 20 yanvar, nə bilim, bizim qəhrəmanlığımızdır. Mən nə bilim, elərim o uşaqlarım da qəhrəmanlığımdır. Mən bu haqda çoxdan bilmirəm. Hadisələr zamanı Rus imperiyasındakı cəlladları Azərbaycan xalqının qeyrətli insanlarına qarşı törətdiyi vəhşiliklərdə ən az lazım nə kimi rastlaşdırdı? Çox şeyə rastlaşdım. Çox amansızcasına qırırdılar cəmatı. Tankı maşınların üstə, dayanan insanların üstə. Onların mən sümiklərinin şıqqıltısını eşidirdim. O necə onların qolu qənədi qırılırdı ya, mən onları eşidirdim. Mən elə adamları sürüyüb gətirirdim, qoyurdum, bir yana deyirdim ayarla, ikinci dəfə heç olmasa gəlib tankın üstündən getməsin. Mən qadın idim, mən 10 gün idi, nəfər deyim, o uşağı dünyaya gəlmişdi. Mən özüm xəstə idim, özüm xəstə halında çıxmışdım mən sürə. O vaxt bizə mərhum prezidentimiz Heydər Əliyev, bəli, 20 yanvara böyük qiymətimizi bizə o verdi. Allah onu qəni-qəni rəhmət eləsin. İndi də ki, nə bilim, valla, bəzən başqa-başqa sözlər danışırlar Cəlilabadın 20 yanvar əlilləri haqqında. Halbuki biz elə odan elə əsr qəhrəmanları bizləriyik. Şəxsən mən öz adımdan danışıram. Mən o gecə çox üzüldüm, əzab, əziyyət. Mən 3 aydan sonra üzümə gəldim. Mənim 12 dənə qəlpə dəymişdi mənə. Mən çox zülüm görmüşəm. 20 yanvar faciəsi dəhşətdir, o hesabı yaddan çıxartmaq olmaz. Onu yaddan çıxartmaq özü cinayətdir. Amma mən çox xahiş edirəm, bəzi-bəzi ekranlarda, sahiblərdə elə adamlar var, çıxıb deyir ki, Cəlilabadda 20 yanvar əlilik yoxdur. Necə yəni yoxdur? Necə ola bilməz? Mənim üç uşağım gedib, özüm əlil vəziyyətdə qalmışam. Nə vəziyyətlər keçirtməmişəm. Bütün Azərbaycan xalqı 20 yanvar fəaliyyəsinin növbəti il dönümünü qeyd edir. Azərbaycan müstəqilliyi mən hesab edirəm ki, 20 yanvardan başlamışdır. 20 yanvar Azərbaycan xalqının igid oğullarının müstəqillik uğrunda mübarizəsinin şah əsəridir. Mən hesab edirəm ki, nə biz nəslin, nə bizdən sonra gələn nəsillərin bu qan bahasına, azadlıq bahasına əldə etdiyi bu müstəqilliyi itirmək, onu başqa əllərə vermək ixtiyarımız yoxdur. Mən hesab edirəm ki, heç bir destruktiv qüvvə Azərbaycanda bugünkü sabitliyi poza bilməyəcək. Buna nə bizim möhtərəm prezidentimiz, rəhbərimiz, partiyamızın lideri, nə Azərbaycan xalqı, nə biz veteranlar, nə də biz cavanlar yolu verməyəcəklər. Çünki müstəqillik bizim Azərbaycan xalqına hədiyyə verilməmişdir. Müstəqillik bizim Azərbaycan xalqı qanı bahasına, əziyyəti bahasına əldə etmişdir. Bu günləri Azərbaycanın bayrağı uca qalxmışdır. Azərbaycanın bayrağı BMT-də dalğalanır. Azərbaycanın haqq səsi dünyanın bütün ictimai təşkilatlarından gəlir. Mən hesab edirəm ki, bu günləri Azərbaycan xalqı biraz səbr eləməlidir. Allah qoysa, hər şey yaxşı olacaq. Quran-ı Kərimdə buyurulur ki, hər
karanlık gecenin arasında bir ışıklı gündüz var. Her karanlık geceden sonra ışıklı gündüz gelir. Azerbaycan'ın ışıklı gündüzü, Azerbaycan'ın ışıklı günleri kabağdadır. Mən hesab edirəm ki, Azerbaycan xalqı bundan da yaxşı yaşayacak. Nə də ki, Azerbaycan xalqının müstəqilliyi var, nə qədər ki, Azerbaycan xalqının hörmətli Prezidentimiz İlham Əliyev cənablarının rəhbəri altında inkişaf edir. Hesab edirəm ki, bu inkişaf daimidir, əbədidir. Cəlilabad rayonu Tutbağ restoranı ədəb-bədii kompozisiya nümayiş etdirilərək davam etdirilib. Rayon simayətinə ehsan süfrələri açılıb, şəhid ailələri və 20 yanvar əllərinə eyni zamanda Qarabağ veteranlarının maddi yardım verilib. Tədbirdə 20 yanvar əlləri cəmiyyətinin sədri Mir Şamil Müsəlov çıxış edərək qanlı yanvar hadisələrindən danışıb və 20 yanvar əllərinə ölkə rəhbərliyinin göstərdiyi diqqət və qayğının yüksək səviyyədə olmasını vurğulayıb. 26 il ötsə də 20 yanvar faciəsinin qiyməti bugün daha aydın, daha həssas görünür. 1994-cü ildə məsulu öndərimiz Heydər Əliyev xalqın haqqı tələbi ilə yenidən hakimiyyətə qayıtdıqdan sonra 29 Mart 1994-cü il tarixdə 20 yanvar faciəsinə hüquqi siyasi qiymət verildi. Şükürlər olsun ki, bugün də möhtərəm Prezidentimiz Cənab İlham Əliyev ulu öndərimizin qoyduğu həmin siyasi kursu layiqincə davam etdirə bilir. Və bu baxımdan son bu delegasiya devletli vaxta bu il əhalinin bu dünya iştirakında düşkün bu vəziyyətə baxmayaraq, 20 yanvar əlillərinin adını birinci çəkərək onların sosial müavinətlərinin pensiyalarının artırılması barədə müvafiq sərəncamlar edilir. Mərasim iştirakçıları tədbirdə şəhidlərin ruhunu bir dəqiqəlik sükutla yad edib. Allah rəhmət eləsin. Sağ olun. Tədbirin sonunda rayon icra başçısı Əziz Əzizov 20 yanvar əlləri ilə yaxından görüşüb onların problemləri ilə maraqlandı. Az ayrıldı. Bizim bir de vardı. Neyse. Çok sağ olun efendim. Dikkatine göre çok sağ olun. Cenab-ı Prezidentimizin özü her şeyin dikkatindedir. Son günlerde gözünüz görürsünüz ki Cenab-ı Prezidentimizin vermesi için hansı fermanlar, neçe fermanlar. Hiçbir ülkede böyle şey yok. Bu dünyadan gelen bir proses değil. İktisadi bir dünyanın böhranıdır. Ancak Azerbaycan Prezidenti Allah onu bizim başımızın üstünden eksik eləməsin, var eləsin. Buna bakmayarak heç bir kəsi kənarda koymadı. İstər şəhid ailələri olsun, istər Qarabağ əlilləri olsun, istər 20 yanvar əlilləri olsun, istərsə də az təminatlı ailələr, hamısı bütün kişilərin əməyində qaynatı mədiniyyət verərək artımlar elədi ki, bu prosesdə Azərbaycan bunu ümumiyyə keçdi. İnşallah tezliklə də bu durum dünyada da düzələcək, Azərbaycanda düzələcək. Görürsünüz necə işlər tarafından. Sizlərə də Allah can sağlığı versin, ölənlərimizə Allah rəhmət eləsin. Allah cəmi şəhidlərimizi hamısını, istər 20 yanvarda, istər Qarabağda, istər böyük vətən müharibəsində həlak olanlarımıza cəni rəhmət eləsin.
Ve bir de böyle bir kara günü Azerbaycan tarihine yazılmasın. Hakkınız olsun. Ve Allah Teala kismet eleyecek tezliğiyle. Mühterem Cenab-ı Prezidentimiz Ali Başkomandan İlham Aliyev'in rehberliğiyle biz boşalan torpaqlarımızı geri kaytarıp Azerbaycan bayrağını tutacağız. Sağ olun. Sizin de Asaf Göytəpəli, Kamran Kamiloğlu, Region 3 Xəbər, Cəlilabad.